Herkesin hayatında bir özel günü var. Show business ehlini özel günlerinde de tek koymayan Aytekin yine enenesine sadiktir. Vaxtınız xeyir olsun. Hər zaman bizi sevə-sevə izləyən dəyərli evdəkilərə salam verilişinin tamaşaçıları. Biz bu günləri çox sevilən, istedadlı gənc ifaçının evindəyik, ailəsindəyik. Deyir ki, Aytekin, sizin gəlişinizə elə hazırlaşmışam ki, gənc olmasına baxmayaraq tez bir zamanda səhnə performansıyla, mahnılarıyla çox populyar olan Elvin Babazadənin evində qonağıq. Elvinin ad günüdür, elə özəl bir günündə onun qonağıyıq. Görək bizi necə qarşılayacaq Elvin. Elvinlə bugün mən də sizinlə bərabər daha yaxından tanış olacağım. Sən nə de səbəbinin, nəyi var, bəlkə yaralı... Salam, Elvin, təbrik edirəm səni. Siz xoş gəlmişsiniz. Sənin ad günündür, o tort sənin üçündür ləzzətdən. Ləzzət sənə özəl hazırlayıb. Çox sağ olsunlar. Ad günün mübarək. Bu nə gözəl, nə möhtəşəm, nə yaxşı gəldin. Valla mən də çox sevindim. Sən demə, mənə dedilər ki, siz bizi çoxdan gözləyirmişsiniz. Və adınız necə idi? Azı. Azı xanım. Azı xanım bizim verilişləri izləyir. Ona görə bu günləri xüsusi özəl hazırlaşıb. Bizə də xoş oldu. Xoş gördük sizi, deyirəm ki... Bu tort var, ləzzətin də tortundan bugün dadarıq. Aha, mənə bir sən də maraqlıdır Elvin. Hər zaman mən diqqət eləmişəm ki, hansı evə gedirəmsə, gənc, istedadlı insanların əlimiz o qədər yüngül olur ki, bizim verilişdən sonra daha da maşallah parlayır. Amma Elvin gənc olmasına baxmayaraq, maşallah, mahnıları sevilir. Səhnədə özünü necə aparmaq lazımdır? Səhnəni necə ələ almaq lazımdır? Ay Elvin, bu sirləri bəlkə bu ön açıqlayasan. Çünki insanlar var ki, illərlə səhnədədir. Çoxlu mahnılar yazdırırlar, çoxlu mahnılar bəstəkarlarla işləyirlər. Amma o deri tutuzdura bilmirlər. Bu əslində sir deyil. Bu bir tərəfdən fitri istedad, o biri tərəfdən də təcrübədir. Yəni, istedadın üzərində təcrübə aparırsan və gəlir olur Elvin Babazadə. Hələ ki, açıqlamırıq. Necəsiz? Sağ olun, çox sağ olun. Bir evladınız var. Bəli, bir evladınız. Siz harada bildiniz ki, biz buradayıq? Biz bilirik ki, sən buradasan. Sən klipini də burada çəkmişsən, bilirəm. Biz bilirik ki, sən ünvanın haradır. Bəli, bura bizim, mənim xalamın evidir. Aha, xala bugün evdədir. Bəli, evdədir. O da, gəlin, gedəyim. Aha, nə qəşək hovuzunuz var, ay Elvin. Gedək, baxalım, ama sən tortu istəyirsən. Gəlin, Azı xanıma mani olmayaq. O, öz işində olsun, biz də bir həyəti gəzək. Sevdim. Ama yeri gəlmişkən, bildiyimə görə Aygün xanımın fanatısan. Aygün xanımı? Durdu ayağa. Aygün xanımı sevirəm. Aha. Sevirəm. Sevmişəm və sevəcəm hər zaman. Aygün xanımın, belə deyək, fanatı yoxsa çox istəyəni? Sevəni. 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 Fanat bilirsiniz necə olur? Fanat Aytekin xanım, müğənninin çıxış etdiyi məkanlara gedər, qaldığı yerə baş tutar. Mən hətta belə deyim, Aygün xanım mənim çox yaxın insanımla bərabər çalışıb 90-cı illərdə bizim ailəvi yaxın xanımla, Aysa xala ilə. Mən ona xala kimi baxmışam da, anamın yaxın rəfiqəsi ilə. Və bir gün Aygün xanım onlara qonaq gəlmişdi. Aysa xala da bilir ki, mən onu necə çox sevirəm. Yığır anama, deyir ki, Aygün bizdədir, götür. Onda sənə neçə yaşın var idi? Mənim onda deyim də, 6 yaşım var idi. Aha, deyir ama. Getmədim. O dərəcədə o xanımı sevmişəm ki, mən onu görmək, yəni əl çatmaz demişəm olsun mənim üçün hər zaman. Amma əl çatmaz deyil. Amma fanat sevgisi deyil. Yox, o bilirsiniz, bir qadın olaraq, bir başqa sevgidir də ona. Maşallah, maşallah. Elə ondan bir danışaq Elvin. Niyə arıqladın? Niyə görə arıqladım? Çünki mən kompleksə saldılar. Kökəlmisən, sənə yaraşmır. Hə. Mən də əgər bir şey ağlıma taktımsa, həmən gündən iradəm güclüdür. Yəni, həmən gündən o şeyi edəcəm.
Və o gündən bəri mən Fəhrizdəyəm. Bir də ki, mədəmlə bağlı biraz problemlərim də var idi. Onu insan ancaq sevdiyi insanın sözündən eləyə bilər. Yəni, gərək o insanə o sözü deyən insan. O baxımdan yaramamışsın. Gərək o sözü elə bir insan desin ki, sən onu qədər sevəsən ki, ona əməl eləyəsən. Mən tamaşaçılarımı sevirəm. Və mənim tamaşaçı rəyidir ki, sən kökəlimisən. Biraz arıqla. Arıqla, amma indi çox arıqlam. Bu gün hər biz arıqlam. Ayqın doğum gündə necə köküydü? Köküydü. Hə, hələ orada diqqət elədim. Bugün biz Fəhrizdə deyilik, Elvin. Gəlmişik, yaxşı yeyək. Gözəl bir istirahət günü yaşayaq. Biz bura gəlmişsinizsə, inanın ki, elə də olacaq. Elə də olacaq. Gedək görək. Başınızda yeriniz var. Aha, gedək Elvinin ailəsinlə də biraz yaxından tanış olaq. Gəlin. Hər evin öz qayda-qanunları var. Amma Aytəkinə hər yerdə yaşıl ışıqdır. Elə Ədalət xanımın evində də. Elvinə xala tapşırıb ki, ayağı, ayaqqabılı çəri girmirsən. Amma Elvin, xahiş eləm, bizdən istəmə. Yox, siz istisnasız, siz bizim qonağımız, siz başımızın tacısınız. Qonaqlara olar ayaqqabılı gəlmək. Sonra xala bizi qovacaq evdən. Roza xan bizdən də qabaq gəlib. Bəli, bəli. Aha, ev yəsi demişkən, xaladır da, hə? Salam, gəlin sizdən. Yarıma bağışladım Roza. Yox, mənim anlamı oxuyacağım. Elbimə akışdan ələ, xayiş deyil etdim tələb. Hələ belə, sən tələb elə. Mən yaddan çıxdım, salam Roza xanım, necəsiniz? Hazırlaşmısınız. Aytəkin xanım, baxın, mən bayaqdan xalam haqqında danışırdım. Mən dərəcəsində çox istəyirəm və məni də dərəcəsində çox istəyən mənim adaşmamam, Ədalət xanım. Aha, nə qəşəng xalam var. Onlar bizim də xalamız olarsınız. Onlar da olur. Hə, Roza xanım, gəlirsiniz də. Çəkilişdən sonra sizi bunu özünüz istəyəcəksiniz. Aha, mən elə gələndən istəyirəm ki, mənim də belə xalam olsun. Roza xanım, gəlin bu tərəfə, zəhmət olmasa. Siz də birinci dəfəsiz bizi kimi, yoxsa gəlmişdir? Roza xanım mənim show biznesdə ən yaxın insanlardan biridir. Bilirəm, çünki bizim verilişdə də əgər evdə qonağıqsa, ən yaxın insanlar iştirak edirlər. Çünki evdir, ailədir, ailəyə yaxın dəyərli insanlar varsa, mütləq ailədə iştirak edirlər. Xoş oldu, çox gözəlləşmişsiniz, maşallah. Həmişəki kimi. Komadan sonra insan gözəlləşirdi. Niyə, nə olmuşdu? Onu qarşıda danışacaq, sən bilməsin. Aha! Necə xalan var? Oy, maşallah, 5. 2, 3, 4, 5. Yəni, 5 bacısınız. Bir xalam İzraildədir, bir xalam Rusiyadadır, o birisi Dağıstan, hər yerdə. Sizdə necədir, qonağa çay verirsinizsə, oturaqlı vəziyyətdə danışaq. Əyləşək. Buyurun, əyləşək. Bir təbəssümünə yüz dünya verən yarım duş. Yolunda aram aram. Peki mən gəlməyə bilməzdim, çünki bilirsiniz, insanın həyatında bir gözəl belə bir nəsə hiss qoyan, gözəl bir belə ağıllı tələbə qazanmaq, istedadlı tələbə qazanmaq hər müəllimə qismət olmur. Bəli, ona görə mən gəlməyə bilməzdim, çünki mən bu ailəni çox istəyirəm. Bu uşağı çox istəyirəm. O da siz. Və bilirəm, mən həmişə bilirdim ki, Elvin yüksəklərə qalxacaq. Həmişə mən onu zirvələrdə görəcəm. Hələn bu harasıdır. Hələ harasıdır. Mən diqqət edirəm, siz danışdıqca Azı xanım biraz belə dolumsunur, kövrəlir. Niyə? Ondan da aşağında həmişə tutuluram. Sevinirəm. Ananın ən büyük mükafatı. Fəxr eləyirəm, ona görə biraz hələ bir... Aytəkin, ananın ən böyük mükafatı gözəl oğul böyütmək, gözəl qız böyütmək. Evlat böyütmək. Evlat böyütmək, tərbiyəli, layiqli, hə Roza, düz demirəm. Həyatda bu gözəl arzudan arzu bilmirəm. Çünki mama ki, ona ailə olub ona. Ən xoşbəxt qadındır. Nədən dedim? Belə baxıram, bütün qadınları xoşbəxt edəyən oğul, tələbə, aşk. Sən də. Bəli, bəli. Aha, siz bir əyləşin. Mən istəyirəm ki, Azı xanımdan keçək bir mətbəxə. Görün, ümumiyyətlə bu qədər qonaq dəvət ediblər. Ədalət xanım, gəlin siz də xaricə. Sizsiz olmaz, sizsiz. Bugün evin sahibəsiz, sizsiz, biz də qonaqları. Gidək görək nə hazırlayıblar bu xanımlar. Ev sahibi qonaqpərvər olanda, qonaq da özünü yad hiss etməz. Elə bizim kimi.
Dedik fürsət varkən bir mətbəxə də baş çəkək. Görək Aza xanım oğlunun ad gününə nə hazırlayıb. Üç bacı deyirlər nə? Aha. Üç bacı dolması. Aha. Hello. Bəh, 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 bəh. Bu səbzi qorması. Nə gözəl. Mən də gəlin. Gəl, gəl Elvin. Bugün qəşəng yiyəcəksən, pəhrizi pozursan, elə o sualı. Bilirdim ki, onu belə olacaq. Ha, bugün pəhriz yoxdur. Yoxdur. Dağıstanda doğulmuşsunuz. Bəs Elvin? Elvin Bakılı. Bakılı. Sən onda Bakılı babası. Bakılı zaten. Mənim atam da Bakılıdır. Aha. Kökümüz gedir ərəblərə çıxır. Amma ana tərəfim... Baxın, nə maraqlısan. Ana tərəfim Dağıstanlıdır. Dağıstanlıdır, Dərbənd şəhərindən. Oranı da çox sevirəm. Elə Adaş mama da şimaldandır. Yəni, oraları çox sevirik. Oranın yeməkləri çox tatlı olur. Bu gürcə də elə o şimal gürcəsidir. İndi sən bugün gürcə yiyirsən... Mən gürcəni gördüm, ucaq, pəhriz bitti. Bugün burada pəhriz, da bitti. Bugün pəhrizə son, hə, Ədalət xanım? Nə deyirsiniz? Mən heç də razıyam. Aha. Neçə yaşı var dedin Adaş mama? Ədalət xanım demək istəyir, Adaş mama deyirəm. Neçə yaşı var? Adaş mama. İstəyirəm tamaşaçıları özür dilerim. 31 yaşım tamam oldu artık. Allah haqqı demək olmaz Elvin. Yəni, həqiqi... Biz nəsillicə belə. Yəni, Ədalət xanım, mən bir şey deyim ki, artıq... Aza xanım, artıq zaman vaxtı. Ad günlərini sən belə çox qeyd eləməyə, hər il hamını çağırdın. Qeyd elədin, məncə evlən də artıq. 32-də toyuna gələk. Bir qız sev, sev. 32-yə... 32... 32-yə də qaldı. 32-yə də yoxdur, nə rahat oldu. Hə? Hələ var. Amma evin heç verməzsən, doğrudan. Desəydim, fikirləşərdim ki, 24-26 maksimum. Bəzi show biznesdə bəzi insanlar var, bax, indi elə deyim sizə. Danışırlar elə, hə, belə görürəm ki, biraz paverxnəsin, ruslar demişkən yanaşırlar. Yaşımı biləndən sonra, nə? Sənin 31 ya, mən elə bilim 22 yaşın var uşaqsan, mən o gözlə səni görürdüm. Deyirəm, ay sizə qurban olun, mən 22 yaşında ola Dağıstanda solo konsert verirdim, 10 il qabaq. Adayr xanımın bir yerdə xonçanı hazırlayırıq. Qəşək, qızıllarımız da hazırdır. Ədalət xanım hazırlasa o xonçanı, o gəlin xoşbəxt olur. Hə? Hələ mənim qızımı demişsin. Hə, qızımız da. Hələ, İlahə. Ay. Bu evin dizaynı da sırf mənim o bacım İlahə aiddir. Qızım eyvində. Dizaynerdir? Bəli, yox. Başlarığı var da, bacarır. Uh-huh. Bütün ikinci dəfə remontu hamısını özü dəyişdi. Ay maşallah. Yani, üzr övgün olma, görürsünüz. İşi olduğuna görə üzr istədi, yəni stolu bəyən şeyləri kömək elədi, qaçdı. Uh-huh. Çatsa gələcək, çatmasa. Aha, əsas odur ki... Çatmasa belə ekrandan onu salamlayıq, İlahə bacımı. Buradan salamlayırıq, inşallah bir yerdə gedəcək elçiliyə. Amin. Hamısı bir yerdə olacaq. Buyurun. Aa! Evinkə birinci sən, bax. Birinci həmişə mən baxmışam dadına. Götür. Aytəkin xanımı gördün, məni unutdun, hə? Mən bilsəm onu niyə verirəm sənə? Buyurun. Pəhrizin pozulsun. Yox, kəmin sorulmayayım. Yox, sən bax. Bir yemək görsün. Əslində Aytəkin gördü ki, istidi, onun üçün mənim ağzımın yanması üçün bunu mənə verir. Da pəhrizin sonu. Mətbəx pəhrizlərin pozulduğu yerdir. İllah da ki, ananın pişirdiyi gürzə ola. Bu ləzzətdən vaz keçmək mümkün deyil. Bu günləri verilişimiz Elvinin, belə deyək, yaradıcılığına, özünə, ailəsinə həsr olunub. Onun üçün, dəyərli tamaşaçılar, bu deməkdir ki, sizi çox maraqlı evdəkilərə salam verilişi gözləyir. Getdik. Ayaqüstü söhbətdən qonaqların yanına keçmək vaxtıdır. Gedək ki, onlar da darıxmasınlar. Evin qonaqları da elə bil öz evlərindədir. Çay içdiniz, qutardınız hamısını. Çox mənim çayım burdadır. Çox dadlı bir çay idi. Almaz xanım, valla sizi çoxdan idi görmürdük. Bilirsiniz də, yəni Almaz xanıma zəng eləyirsən, deyir ki, gəlmirəm verilişə. Elvin, gəl otur, Almaz görün, neynəmişsə. Almaz xanım hələm efirlərə çıxmaz, ha. Yox, məndə çox şükür, Almaz xanımın içində də dəvət eləmişik. Yox, gəlmişəm, mən Aytəkini doğrudan çox istəyirəm. Biz sizi çox istəyirik. Bilirsiniz necə, mən Aytəkini nöş istəyirəm. Aytəkin belə mərdimazar aparçılardan deyil də. Həmişə pozitiv, gözəl suallar hazır eləyir. Bilsən, qabaqcadan hazırlıqlı gəlir. Bəli. Var belə aparıcılar, bir dənə sual verirlər, qalırsan. Bunun mənə niyə şükür. Bunu verdi mənə? Hə, vermə bu sualı mənə də. Amma Aytəkin elə bir aparıcıdır ki, həmişə həyati sözlər, suallar. Yəni, bizə uyğun sual. Biz siz necə, Almaz xanım, əgər kiminsə evindəyik, ailəsindəyik və
biz çalışırıq ki insanlara o ailənin gözəl tərəfdən təqdim edək. Çünki əgər qapı bizim üzümüzə açılıbsa, biz qonaq dəvət olunmuşuqsa, biz niyə gələk evdə artıq söhbətlər eləyək? Bugün də Elvingildəyik. Mən də çox sevindim, Roza xanımı burada gördüm. Hələ bir nəfər qonağımız da gələcək. Nərmin, gecikmə, gəl. Almaz xanımı gördük. Almaz xanımı izləyirəm, maşallah, nəvələrindən, qızlarından. Həmişə də belə deyirik. Belə nə olar? Hə, belə nə olar. Amma o qədər Almaz xanım da belə necə ailəsini sevən, qızlarını, nəvələrini sevən bir xanımdır. Adam sevinir belə ailələr görəndə. Allah hamıya nəsib eləsin. Allah inşallah. Və qismət eləsin, Rozandı gördüm, çox sevindim, neçə vaxtı görmürəmlər Rozan. Valla, balalar nə istəyirik, xoşbəxt olsunlar, hə Elvin? Elvinə də elə bir adam onlar zədir. Elə bir zirvəyə çatasan ki, deyəsən ki, bunu mən elədim də. Uşaqlıqdan Elvin bilirsən, maşallah. Elvin, gəl otur burada. Mən Elvinə qoymurdum xarici mahnı oxusun. Onu demək istəyirdim, onu demək istəyirdim. Mən deyirdim ki, indi bu universitet bizim xalqımızın universitetindir, yəni Azərbaycan dövlət incəsənət. Deyirəm, Elvin, xaricdə gör, xaricilər bizim mahnını oxuyurlar. Amma indi... Sonradan amma almaz. Mən indi ondan öz işimi tələb eləyirdim də, yəni amma onun haqqıdır ki, nə mahnı, müğənni hər dildə oxuyar, Rəşid Beybutov hər dildə oxuyurdu. Hansı ölkəyə gedirdi, o dildə oxuyurdu. Ərəb ölkəsinə ərəbcə, Pakistanda Pakistanca, Türkiyə türkçə, İspaniya İspanca. Yəni, dil bilmək çox gözəldir. Qalmışdı ki, mahnı. Yəni, indi mən... Siz nə yadımdadır, Almaz xanım? Birinci imtihanımızı hazırlaşırıq. Almaz xanım, indi mənim seçimim var da, hansı mahnı ifa etməli istəyirəmsə edirəm. Mən də getmişəm Mark Antony, my baby you. Onu öyrənmişəm, gəlmişəm imtihandan qabaq, Almaz xanım deyir, ay bala, sən bunu oxumalı deyilsən, sən oxumasan, hicran elə gəldi, ayırdı bizi. Deyirəm, öz dilimizdə olsun da, öz mahnımız olsun. Bir gün onu öyrəndim, onu ifa etdim, amma sonradan o axırıncı kursda Almaz xanım dedi ki, yox bala, elə sən ki, estrada. Bu necədir? Almaz xanım, maşallah. Gözəlləşirsiniz günü-gündən, arıqlamısınız, gözəlləşmisiniz. Bayaq da dediniz ki, artıq nəsə olub. Hə, biraz nəsə olub. Roza xanımın nə zaman qeyri-gözəl vaxtı olub? Elə onu dinə, xeyirlə bacım. O da, amma nə qalacaq, çəki vermişsiniz. Nəsə əməliyyat eləmişsiniz? Yox, əməliyyat eləməmişəm, arıqlamışam. Səhətimdə biraz problem var idi. Biraz ağır idi. Mən kimi getdim, dedilər ki, kör bağırsağım. Artıq peritonitə doğru gəlsin, kör bağırsağım. Vaxtında. Bu bəxtsiz, talihsiz qara qız. Bəxtsiz belə olursa, bəxtlilər necə olur? Gedir əməliyyat xanaya girir, əməliyyat zamanı bu kör bağırsa qışqırıb partlamasın mı yuxarı aktavadan? Və doktorlar təşvişdə biraz problem yarandı. Gəldim evə, sonra konsertə getdim, konsertdən skoro elə Xəzərin layihəsindən, bulvarda konsert var idi. Elə oradan təcrüb tibbi yardım apardı xəstəxanaya. 22 gün xəstəxana. Allah şəfa versin. 19 gün məni yedirdirmədilər, içizdirmədilər. Aç saxladılar, sağ olun ki, mən arıqladım. Başqa cürə bayan da olsun. Allah şəfa versin. Elə. Keçmiş olsun da, amma bir dənə onu bilirəm ki, həyatda həmişə hər kəs arzuluram. Ən önəmlisi can sağlığı. Qalan hər şey insan özü qazanır. Qazanacaq. O ki, gəldi mənim aşqıma. Bizim aşqımız başlayıb 2014-cü ildə. 2014-cü ildə Eurovision-ı səhv eləmirəm seçim turları idi. Elvinin çox gəncicik idi, mən artıq star idim deyə. Mən özüm yazdım Elvinə. Nəsə alınmadı orada seçim turlarında. Mən dedim ki, sən heç söz və söz yadındadır mı? Yadımdadır. Nə deyidim? Dedin, sən narahat olmayı, sən crazy-sən, sən gələcəksən qalın. Yəni, boş ver, çünki doğurdun timbr. Mən dedim, pedagog olduğum üçün timbrını hiss elədim. Səhnə sevgisini hiss elədim, bu ən önəmlidir. Almaz xanım qoymaz, yalan danışım, ipaçın içində o olmalıdır. Mən onsuz əvvəldən də bilirdim, hisslərim yanılmaz. Bu sevgi qaranlıqdan da... Bu gözəl rəqs eləyən qızdır da. Yaxşı, sağ olun. Yox, mən rəqqas deyiləm. Amma rəqsə böyük sevgim var, hörmətim var. Həm də zövq olaraq ifa etdiyi mahnılar
Mən bilirəm ki, siz də ona hər zaman önəm vermişsiniz də. Çünki Almaz xanımla bayaq danışdım, mən sözünü kəsmək istəmədim. Çünki çox gözəl sözlər dedi. Almaz xanım hər zaman zövqlü mahnılar təqdim edib Azərbaycan estradasına. Bəli, 90-cı illərdən bəri. Almaz xanım seçilib, o seçdi, oxudu o mahnıları. Çox, çox, həmişə. Hansı mahnı olur olsun? Deyirəm, bax, siz indi meydan sılıyırsınız da səhnədə. Söz demirlər də sizə, yəni... Çox bizdə alışır, deyirlər. Elə ki, deyirlər ki. Rahat, rahatsız da. Yəni, i̇ndi yaxşı bir televiziyaya desə, o birisi demir də. Amma bizdə o vaxtı iki dənə televiziyaya var idi. Astava bir idi, bir də nə idi? Bir də Astava iki idi. Bir də Sara. Sara sonra gəldi. Hə, Sara sonra gəldi. Deməli, mən özüm hərəkətli olmuşam, axı, həmişə. Mənim estrada mahnıları hələ... Deyim, Azərbaycanda o dəli mahnıların birinci ifaçısı mən idim də o belə zaboynu mahnılar. Hə, heç vaxt mənim qoymurdular. Bir eski belə eləyirdim, dirdilər. Sakitlər. Deməli, davamçı budur da. Qoymurdular. Qoymurdular. Paltar giymişdim, Astavada çəkilişdəyəm. Paltar giymişəm, belə yaxası, qolsuz, uzun, kürəyim açıq. Elegant bir paltar, elegant. Hə, bir də şleyf gedir də daldan belə. O şleyfi qaldırıblar mənə, sancaqlayıblar. Sancaqlayıblar mənim belimə, buralarıma ki belim bağlansın. İndi mən sizə bir şey deyim, siz bilmədiyiniz bir şey. Mama, bir dəqiqə olarsan. Aha, biz o paltarı göstərəcəyik, biz də onlar küçmüşdük. Almaz xanım bilmir onu, amma mən vaxt istəyirəm ki, sən deyəsən. Mən Almaz xanımı ilk dəfə nə zaman görmüşəm və nə zaman həsrətlə belə baxırdım. Bəxtiyarın toyundan da. Bəxtiyarın yox, Saadətin toyunda. Bacım qızının toyunda zapatı yandı idi, Tural. Hə, o vaxtı çox olmalıdır. Bir yaşında o vaxtı. Siz orada apatar gelmişdiniz. Apatar qoruma. Onda da figuram var. Mənim də bir yaşım var idi. Əvvəldən sonracan gəlib oturmuşdum, bir əkəmdə sizə baxırdım. 90-60-90. Bir yaşında uşağa bax, nə siz? Sonradan müəlliməm oldu, indi də mənim həqiqətən də dəstəkləyən. Ayrıca mən nə demək istəyirəm, Nərmin xanım, indi Roza xanımı deyim, çünki ardıcılıq olaraq Roza xanımla danışacaqdım. Roza xanım, gözəllik simvolundur. Nərmin xanım, bizim əslində bugünkü qonaqlarımızın içində ən gec tanıdığım Nərmin xanımı bir il ərzində biz tanışıq. Amma ondan öncə də o da etiraf edib, mən də etiraf etmişəm ki, biz bir-birimizi qiyabi olaraq tanıyıb və sevmişik. Çünki enerjilərimiz Almaz xanım çox oxşuyur, Roza. Yəni, həqiqətən də eyni enerjidir. İndi bugün rəqs eləyəcəksiniz bir yerdə. Mütləq. Amma Elvinin bir ifası var idi. Hər zaman radio dalğalarında eşidirdim, Elvin. O, sənin repertuarın. Aha. O, Roza xanımın mahnısıdır, o sevdiyi mahnıdır. Aha, hansıydı? Hə, hə, onu biraz ifa edə, elə tamaşaçılar üçün, yəni bir... Elvim ək, işdən ələk, xayiş deyil etdim tələb, yanır ayni, bit hep beni, sabah deyil, dur gəl indi, sən son ümit, sən son həfəs, havam oldun, aldım nəfəs, olmazsan yaşamaram, sevdim sizi, sizə varam. Biri dərd, biri dərdimə dərman, biri mən, biri məndən də yaman, sevirəm, bir iki günlü yanmazsan, susluq edək kimdi mənə qalan. Işığını üzümə salır gecə ay tam güzgüdən İçimdəki ölkə üsyan içindədir paytaxt üstüdə Özümü xəyallara daşıma günüm İçimdəki uşaq öz yaşıma gülür Çəhrayı həyatım başıma dönür Bulanır ürəyi qaytarır üstümə Mən ən güclü, mən ən düşən Mən özümə uzaqdan gəlmişəm Xəyalarım ürəyimlə dən düşər Ona görə yoxdur heç bir əndişəm Mən aslılıq və vərdişəm Üzərimə düşən ışıq əmmişə Gözərimdə qalır, bunu görür amı Ona görə ürəyimcə tapamıram yarı Axı mənəm Biri dərd, biri dərdimə dərman Biri mən, biri mənən dayaman Biri sərt, çəkər ürəyimə dağlar Biri məni çəkə-çəkə üzərinə bağlar Biri dərd, biri dərdimə dərman Biri mən, biri mənən dayaman
gece neçə yuxu var. Axı sevgi ofçusunun ürəyimə atılıb qırılan neçə oxu var. Amma artıq dəyişib hər şey, bu sevgi girməz daha yuxuma. İndi onun neyi vardısa məndə ondan qat-qat daha çoxu var. Adım hər şey üzərimə çıxıb aradan, necə seçə bilmədim mən ağı qaradan. Almaz ki canını uca yaradan, bunu yaşatmadan, yaşatmadan. Bax geri sevgi qoxusu gəlir havadan, gizlənirəm tapır axı məni haradan. Varsa gəlsin eşk amma sonradan, yenə yalan dalanlar olmadan. Biri dərd, biri dərdimə dərman, biri mən, biri məndən də yaman. Biri sərt çəkər ürəyimə dağlar, biri məni çəkəcəkə üzərinə bağlar. Biri kimli mənə qalan. Varsa gəlsin eşk amma sonradan, yenə yalan qalanlar olmadan. Təqdim etdik klipi də, xeyirli olsun. Çox sağ olun. Çox gözəl mahnıdır. Belə mahnı gedir gedişatda. Mahnı elə bil ki o mahnılar maraqlı olanda deyirsən ki elə mahnı var deyirsən görürsən nə vaxt bitəcək. Amma bitdi, mən elə yeni başlamışdım gördüm. Ay, bir də oxuyun bir də bax. Dostlar bir yerə yığışdılarsa, demək orada şirin söhbət də var, səmimiyyət də, etiraflar da. Abbas xan, insan hər zaman tələbəsini deyirik, uca görəndə, uğurlarını görəndə çox sevinir. Bəli. Və fəxr edir. Hərdən biz sənət insanlarına sual veririk ki, sizin tələbələriniz var, sizdən sonra sizin davamçılarınız var. Bəzi insanlar onu istəmirlər. Oho. Deyirlər ki, elə bizdən tək olsun. Yox. Amma tələbə yetişdirəndə, sənət üçün, səhnə üçün, sonra onların uğurlarını görəndə insan qürurlanır, fəxr edir. Bəli. Amma doğrudan yaxşı ki, sizi kimi bizim pedaqoqlarımız var, müəllimələrimiz var. Mən İncəsənət sayəsində sizin də əməyiniz çoxdur, maşallah. Elə estradamızda Almaz xanımın o qədər gözəl gördüyü işlər var. Kliplərlə mi deyim, ən sevdiyim bilirsiniz hansı? Ən sevdiyim, hamısı gözəl, amma ən sevdiyim. Hakkımda değilenleri danıram, sen elə bilirsen sana inanıram. İşte mi? Aldanırım, geldim yarın, yanıram. Beni ben gözleyirəm, ben gözleyirəm o məqamı ki, haçan Elvin başlayar mənim mahnılarımı. Siz mənə bir dənə icazə verin. İfa. İcazə istəyir, məndən icazə istəyir. Elvin, icazəni verdin. Qurbandı sənə Elvin. Bilirsiniz, mən... Ben deyirəm, Almaz xanımı da şoka sal. Biraz az. Elvin'e dedim ki, nə baxın, demirəm, ben de bak. O mahnıya qulaq asıram. Aha. Belə xeyir duası uşağa verdin. Hansı nəyə? Mahnının xeyir duası uşağa verdin. O qurbandı ona əlbəttə. O mahnı sənə qoyub. Ay, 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 qurban. Bilirsən, biraz. Bugün də bilirəm ki, ekskluziv info ilə buradasınız. Hə, bugün də. İçip olunca serhoş, unut bütün geçmişini, gelen güne doğru koş. Giden gitsin kapı açık, geri dönse affetme. Kendine çok kapanma, kendini üzme. Boş ver boş, takma kafana takma. Kendini bu kadar bırakma, takma kafana takma. Abi her şey olur hayatta, takma kafana takma. Kalbini bu kadar yakma, takma kafana takma. Abla her şey olur hayatta. İçip içip ağlıyor, hatıralar defterin, bakıp bakıp kapatıyor. Senden iyisini bulamaz ki, bulsa da sen olamaz ki. Sen bu aşkın şarabısın, sensiz bir an kalmaz ki.
takma kafana takma. Kendini bu kadar bırakma. Takma kafana takma. Abi her şey olur hayatta. Takma kafana takma. Kalbini bu kadar yakma. Takma kafana takma. Abla her şey olur hayatta. Takma, kendini bu kadar bırakma. Takma kafana takma. Abi her şey olur hayatta. Takma kafana takma. Kalbini bu kadar yakma. Takma kafana takma. Aşkım her şey olur hayatta. Roza xanım ne güzel mahnıdır. Çok çok çok. Ne takma kafana? Bence de. Bence de. Takma kafana takma. Abi her şey olur hayatta. Takma kafana takma abla. Her şey olur hayatta. Doğrudan da aslında mahnı çok özel mahnıdır. Yaşat Kubinka'ya teşekkür bildirem. Aranjmançılarımıza, uşaqlarımıza, Energi Klip çəkdi, Vugar gibi büyük ekip çalıştım. Aslında çok maraqlı bir çalışmaydı ve ben hiç özümü bu aslında bu tipte oxumuşam da mahnılar. Ama biraz forma, biraz şımarıklı götürdüler demiş ki, biraz zarafatçılık yok idi mənim ifamda. Bu mandaldı. Ve mənə elə gəlir 6 dənə seçili mahnımız var. Her ay demək olar ki birini bırakacağız ve çok maraqlı işler var. Arada da mahnı alıram. Duyet yazdırır sənə. Xahiş eləm təzə mahnı alır. Yok. Almaz xanım bu yok, necə Almaz xanım elə xanımdır ki show biznesdə var. Bir neçə xanımlar Almaz xanım da onların elə birinci üçlüyündədir ki onun sözü belə deyim də. Sağ ol. Önünüzdə kəsir ağası və heç vaxt paxıl olmayıbdır. Söhbət ondan gedir ki, Almaz xanımla mən, baxmayın, biz uzun müddətdir görüşmürük, amma show business deyəlim də, sənət camiləsindən ilk adı nədir, toqquşduğum, yaxşı mənə tanış olduğum, pərəstiş etdiyim, hörmət etdiyim xanımlardandır. O illərə sökənir, 20 il bundan öncə sökənir. Hətta mənim qızım onda çox balacaydı, Almaz xanım qızları bir damcı ondan biriydi. Uşaqlar belə balacaydı və elə o sözü gedən mahnıdan, klipdən də Rövşən ora çəkiləndə belə biz artıq tanışıydıq. Yəni o illəri düzdür, heç nə dəyişmərəm, amma yaxşı ki bu illərimizdə var, bu illərdə hamımız bərabərik. Amma istər Elvin olsun, istər Nərmin olsun. Doğrudan səhnədə fərqlənməyi bacarırlar. Nərmin də, düz Nərmin də çox gözəl ifaları var, amma Nərmin rəqslərinlə tutuzdurmusan. Belə alındırdınız. Sosial şəbəkədə haranı çevirirsən, Nərmin hansısa bir tədbirdə varsa, mütləq Nərminin rəqsləri paylaşılır. Sən məktəb açıb bacarırsan. Aha, mən indi istəyirəm ki... Deyən olub artıq. Aha, Nərmin, mən istəyirəm ki, indi sən ifa edəsən, biz rəqs edək. Görək, biz tutuzdura biləcəyik o rəqslərin yoxsa yox. Gözlerime bir bakmakla yandı kalbim kaldı yadımda. Kaldı yadımda. Anladım ki iller sonra bir nimet var sevgi adımda. Başa düşsen beni, değilim senin düşmenin. Ne olar ki sevsen beni, bir ömürlük kalım yanında. Kalım yanında. Eşkin gürüp illerinde, seni taptım en derinde. Kalbim senin ellerinde, haberin olsun. Bela dert olmaz. Boşluğa
ümidimin son məqamında. Son məqamında. Sanki dünya gəlir üstümə, səni tapdın tam zamanında. Tam zamanında. İnsaf eylə üzməm məni, deyiləm sənin düşməni. Nə olar ki sevsən məni, bir ömürlü qalın yanım. Haberin olsun. Hazırlayaq. Çünki xanımlar əziyyət çəkiblər. Qəşək-qəşək yeməklər hazırlayıblar. Və yeməklər hazır olana qədər Almaz xanımın ekskluziv mahnısını... Mən... Gəlin Almaz xanımı dinləyək, sonra yeməkləri hazırlayaq. Yox, yeməklər... Çünki mən bilirəm ki, bir möhtəşəm mahnı gəlir. Bəli, Göhər xan Həsənzadədən. Bəli. Mən siz o şıdırğı mahnı lafızı oxudun. Bəli. Biraz da qəmli mahnı mən o... Biz siz ifa edirmiz, ona qədər süfrəri hazırlayaq. Yaxşı. Düşünmürəm həyatım boyu.
olunca ayrılmam değirdim güvenilmez senin kimisine. Yaralı kalbimde küsüp sakladığım ne acılar var ki bilsen. Gözümü kapayıp beni yaralayan bugün bir yalancı, dünen benim olan. Ben seni sevirdim, sevirem neden? Anladım ki zaman ümit katili, hayır yalancı. Yalanlardan doyan yorgun bir yem hesrete bağlı. Belki biz bir yalandık, dünenlerde kalandık. Nezere mi geldik, biz de çok severdik ama çok geç bildik. Ben buradan Gönül Hanım'a çok sağ ol diyeyim ve inşallah bu yakında klip olacak. Maşallah. Eksklüzif de bizden. Sizinle gözlüyoruz. Eksklüzif de doğrudan eksklüzif. Hayırlı uğurlu olsun. Sağ ol. İlgin sana uğurlar arzu ederim. Muhteşem bir şey. Çok doğrudan, sağ ol. Biz Almaz Hanım'ı hemşire sahnede görmek istedik. Eyni zamanda da efirlerde görmek istedik. Almaz Hanım orada aktörü zaten oynatmak istiyorsanız bizi davet edin. Her birinize teşekkür ederim. Elvin çok sağ ol. Uğurların bol olsun inşallah. Ben teşekkür, ilk növbədə sizə teşekkür ederim Aytəkin xanım. Sizin komandanıza, heyətinizə, Xəzər TV-yə teşekkür ederim ki bugün bizim qonağımız oldunuz. Mənim dəyərli qonaqlarım, həqiqətən də ailəmə gəlib gedəcək insanlar, mənim üçün doğma olan insanlar, Almaz xanım, Roza xanım, Nərmin xanım. Çox sağ olun ki bugün mənimlə bərabər bu verilişi bölüşdünüz. Mən çox şadam ki mən sizsiniz bugün bizim qonağımız. Və sizləri çox istəyirəm. Tamaşaçılar kim bizi izləyirsə sizləri çox sevirəm. Hər zaman dəstəklədiyiniz üçün mənə təşəkkür edirəm sizə. Tamam. Əsas təşəkkürüm də var mənim Ədalət xanıma. Çünki bugün biz mən xalamın evində bu gözəl günü keçirdik. Məhz onun təkidi ilə, onun xahişi ilə biz bunu etdik. Çox sağ ol Adaş mama. Təşəkkür edirəm ki bugün bizə bu şəraiti də yaratdın və qonaqpərvərliyin üçün də çox sağ ol. Bugünləri gənc, enerji dolu, istedadlı bir ifaçın evindən, Elvin Babazadənin evindən evdəkilərə salam dedik. Sağ olun. Gün var, yaşanar, bitər. Gün var, yaddaşlarda yaşayar. Doğmaların, əzizlərin əhatəsində keçən günə isə gün çatmaz. Üzümüzdən gülüşün, süfrəmizdən bərəkətin heç əskirməməsi diləyi ilə bütün evdəkilərə salam.